Bir, iki, üç. Bir, iki, üç. Görəsən bu səs hardan gəlir? Nuko, hardaydın? Top oynayırdım. Qonşulara əziyyət etmirdin ki? Yox, biz sakit oynayırdıq. Heç kimə mane olmurduq. Salam Kuku, Nuku və əziz uşaqlar, necəsiz? Çox sağ ol, yaxşıyam. Şükür, mən də yaxşıyam. Bu gün sizə peyğəmbərin qonşuları ehtiram etməsi haqqında maraqlı bir hekayə danışacağam. Bismillahirrahmanirrahim. Onlar həmin məhəlləyə köçən gündən bir anda olsun rahatlıq tapmadılar. Gündüzlər qonşunun bitib tükənməyən səs-küyü, gecələr isə gecə yarısına qədər uzanan uca gülüşlər onların dincliyini əlindən alırdı. Kişinin artıq səbr kasası dolmuşdu. Şikayətini peyğəmbərə aparmaq qərarına gəldi. Kişi üzünü peyğəmbərə tutub narahat halda dedi: "Ey Allahın elçisi, bu evə köçəndən bəri qonşumuzun şərrindən bir anda arxayın deyilik. Nə gündüz rahatlıq var, nə də gecə dincələ bilirik." Peyğəmbər Səlavatullahi əleyh buyurdu: "Belə olmaz. Bu adam ətrafını narahat edir. Buna son qoymalıdır." Peyğəmbər sahabələrinə buyurdu: "Camaat namazından sonra söyləyəcəyim sözləri məsciddə uca səslə təkrarlayın ki, hamı eşitsin." Zöhr namazı bitir. Həzrət Əli əleyhissalam, Əbu Zər və Salman ayağa qalxır. Ucadan 3 dəfə: "Qonşusunu incidən mömin deyildir. Qonşusunu öz şərrindən amanda qoymayan mömin deyildir. Qonşusuna əziyyət verən mömin deyildir." Deməli, qonşulara əziyyət etmək olmazmış. Bəli, biz oynayanda da sakit oynamalıyıq ki, qonşular narahat olmasın. Unutmayın uşaqlar, qonşuya hörmət, evə rahatlıq, mehribanlıq isə ürəyə rahatlıq gətirər. Sağ olun uşaqlar. Qonşularla mehriban olun. Görüşənədək.